Növbəti bir çeşka. Bu ama mexanikadır. Karpka kutusu burada mexanik. Şimdi gerek çöldən da çekek. İri 99'dur, 1.8 mexanika kondisionerdir. Maşında da buralar yoktur, qiyməti de 9.000. 9.000, alışmalar? Alışmalar. Əlaqəm vəziyyəsiz? 055 304 0044. 0044. Maşında problem? Heç problem yoktur, 30. Dostlar, növbəti bir avtomobil. Çeşka, arxası furqon olan. Salon vəziyyəti göz qabağındadır. Bak çölden de çeke. Kaç maşın hakkında? Daha sadece. Maşınlar 2000'di. Motor 2-2 diyaydı. Motor karafka hamısı yaxşı vəziyyətdədir. Titronik karafkadır. Problemi ne var? Heç bir problem yoxdur. Heç problem yoxdur. Kosmetik işidir. Kosmetik işi var mı? Qiyməti də ki 10.000 yarımadır. 10.000 yarım. Alışmalar? Bəli, alın. Alın vəziyyəsi 77, 711, 1811. 1811? Bəli. Dostlar, növbəti bir çeşka. Son vəziyyəti belədir. Komik yazı nətədir. Tekerlər belə. Bəs maşın haqqında danışaq. 95'dir kardeşim, 8 motor karapka, peredör, ideal vəziyyətdədir. Heç problem yok. Heç bir, otur sürdü. 95. ildə ama heç problem yoktur. Yok, 5000. 5000 ne? Vəlaşma olar qiymətində. Olar, niye olmaz? Problemi motor, karapka. İdeal. İdeal vəziyyətdədir. Təkərlər nə qədər təzədir, bak. Əlgün vəziyyətsiz. 055 357 27 87 87 357 5000 alışmalar. Bəli. Yenidir alışmalar. Növbəti bir çeşka. Salon vəziyyəti belədir. Göz qabağındadır. Kaç maşın hakkında dansa? Yok, il neçədir? 99. ildi. Motoru? 2 motor. 2 motor. Problemi? Motoru, karapkası, heç problem yoktur. Qiymət neçədir? 13.500. Anlaşma var. Əlgün vəziyyətsiz? 055, 405, 80-44. 80-44. Deriz, heç problem yoktur, 33 maşın. Ha? Bir çeşka. Kaç maşın hakkında danışaq? 95-ci il, 1995. 95-ci ildir. Aha. Problemlə nə var? Nətə? Problemi. Kraskaya ehtiyacı var. Kraskaya ehtiyacı var, o heç kosmetik işlər var, o da qiymətdə çıxalı yəqin. 7-yə deyirik, sonu 6-8-ə vermiyorlar. Sonu 7-yə deyirsiniz sonra? Aha, 6-8-ə vermiyorlar. 6-8-ə razılaşma olar. Sonu 6-8, düzdür. Avtomat karapkadır. Aha. Motorunun karapkasında? Heç bir problem yok. Motor karapka hamısı gül kimi vəziyyətdir. Çok güzel vəziyyətdir. Aha. Sıraq söylemi göstereyim. Ha? Əlgün vəziyyətsiz. Çekilin, problem yok. Özümə düşə bilərəm. Əlgün vəziyyətsiz. 055. Aha, 055. 318. 5497. 5497.
Dostlar növbəti bir çeşkə, furqon. Salonlu kozunun salondur. Kraş maşın haqqında danışa. Maşın haqqında neçənci ildir? 99. 99-cu ildir. Kişi CDI. Karobkası mexanikadır. Aha. Özümdən başqa Bakıya Azərbaycana özüm götürmüşəm. Özünüz gətirmisiniz siz bunu. Hardan gətirmisiniz? Germaniya. 2013-də. 2013-cü ildə. Problemdə nə var? Motoru, karobkası. Problemi yox. Mostunda da anda. Yox, yox, problemi yox. Problemi yoxdur. Qiymət neçədir? Hə? Qiyməti. Qiyməti 11 yarım deyirəm. 11 yarım. Razılaşmalar? Razılaşma. Razılaşma olar. Real alın deyirəm. Əlaqın mövziyyəsiz, əlaqın mövziyyəsiz 070 216 61 41. Çıxaq çöldən də göstərək. Bir avtomobil, çeşka. Maşın neçənci ildir? 99-cu ildir. 2.8 motor, benzin. 2.8 motor, benzindir. 12.000 radlaşmalar. Radlaşmalar qiymətində. Hə, biraz danışmalar. Problemdə nə var? Problemdə heç nə. Motor, karobka. Motor, karobka, heç nə. Əlaqın nəviz? 99 992 89 89 89. Son vəziyyəti belədir. Növbəti bir çeşka. Salon belədir. Çıxaq çöldən də çəkək. Maşın neçənci ildir? 98. Problemdə nə var? Motoru, karobkası, mostu. İdeal vəziyyətdir. İdeal vəziyyətdir. 2 motordur, 211 motordur. Qiyməti? 12.5. Qalışma var? Hə. Əlaqə vəziyyətsiz? 050 607 3388. 3388. Bir çeşka. Arxa salonu belədir. Qaraş maşın haqqında, maşın neçənci ildir? 97. 97-ci ildir. Problemdə nə var? Hacı? Problemi. Motoru, karobkası. Qabaq motoru patlışqası, rezinlər dəyişilmədi. Karobkanın yanı təzə dəyişmişəm. Motor təzə, qabaq natlar təzə. Təkərlər dəyişilmədi. Bir də yüngül var, elə bir kosmetik işlər var. Ha, son. 18. Qiyməti? 9.000. Radışmalar? Əlaqın vəziyyətsiz. Əlaqın nömrəsi? 050 481 6853. 534.000 probeqi var bunun. Çıxıq çöldüm də çəkiş edəyəm.